Mən Muradov Səməd Əhmədoğlu Şəki rayonunun Başküngüt kəndində yaşayıram və arıçılıqla məşğul oluram. Arıçılığın ən çox istehsal olunan məhsullarından biri baldır. Bal insan orqanizmi üçün bütün sahələrinə əhəmiyyətli olan bir məhsuldur. Yəni arı məhsulu olan bal ürək xəstəliklərinə, mədə bağırsaq xəstəliklərinə, böyrək xəstəliklərinə kömək olan, köməklik göstərən məhsuldur. Arının digər məhsullarından çiçək tozu barədə danışım. Çiçək tozu arıların qıçlarında gətirdiyi məhsuldur. Çiçəklərdən, nektarlardan əlavə çiçək tozu da götürür. Onu əvvəl ön ayaqlarına, sonra isə arxa ayaqlarına yığaraq gətirir yuvada köməkçi arıların vasitəçiliyi ilə yuvalara depolayır. Sonra isə onu öz balaları üçün yem kimi istifadə edir. Çiçək tozu yiyən arılar daha sağlam olur, daha dözümlü olur, inkişafı möhkəm olur. Buna görə də çiçək tozundan arılar çox istifadə edirlər öz balalarını yedirmək üçün. Eyni zamanda həmin çiçək tozunu biz insanlar da arı məhsullarının biri kimi dərib götürüb istifadə edirik. Onu adətən belə yığmaq lazımdır ki, xüsusi setkalarla arının öz ölçüsünə yaxın setkaları arının yeşiyinin girəcəyinə qoyursan, arı oradan özünü zorla yuvaya keçirmək istəyir. Bu zaman qılçalarında olan çiçək tozları tökülür həmin setkanın altında olan qaba. Onu sonra qurudaraq istifadə edirlər dərman kimi, yəni öz orqanizmlərinin sağlamlıqlarının möhkəmliyi üçün. Digər arı məhsullarından biri də arı südüdür. Arı südü arı məhsullarının içində daha faydalısıdır. Respublikada arı südündən bir o qədər də çox istifadə olunmur. Halbuki o, digərlərlə nisbətən faydası dəfələrlə artıqdır. Sizə nümunə üçün, izah eləmək üçün belə bir şey deyim ki, deməli, ana arını yetişdirmək üçün arılar adi sürfələrə ana südünü çox verirlər, çox yedirirlər. Çox yemiş, süddən çox yemiş sürfə ana arı funksiyasını daşıyır, yumurta qoyma qabiliyyətinə malik olur, ömrü bəzən 8 ilə qədər çatır, öz çəkisinin 1.5 misli qədər sutka ərzində yumurta qoya bilir. Belə möcüzəli bir maddədir. İnsan üçün də həmin arı südü dediyim kimi əvəz olunmazdır. Onu qəbul edən insanların mədə bağırsaq, ürək ciyər xəstəlikləri heç zaman olmaz. Çox dəyərli bir məhsuldur. Buna görə də arının bu məhsulundan çox istifadə etmək faydalıdır. Mən arıçılıqla 25 ilə yaxındır məşğul oluram. Arı məhsulu olan bu bala barədə sizə deyim ki, üstünə təbii dağ balı yazdığımız bu bal əsasən qaratikan bitkisinin məhsuludur. Bu, mütəxəssislərin qeyd etdiyinə görə balların şahıdır. Ən dəyərli, ən keyfiyyətli bal elə qaratikan balıdır. Əvvəl ilkin yazda, erkən yazda akasiyadan toplayıb, sonra isə biraz yemişandan və əsas tərkib qaratikandan olmaqla belə bir məhsul əldə olunub. Biz Küngüt bal birinde altında öz məhsullarımızı təqdim edirik. Regionlara, Bakıya sifariş olduqca özümüz çatdırmanı öhdəsindən gəlirik. Özümüz çatdırıq məhsulumuzu istəyən adamlara. Xarici ölkələrdən bir neçəsinə aparıblar balımızı, orada bəyəniblər. Çox gözəl məhsulumuz var. Məhsulumun
bu ilki məhsulumun diastaza ədədi 23, keçən il 29 diastaza ədədi olan rəqəmlərlə balım yarmarkada satışa buraxılıb. Yəni bu rəqəmlər 3-5% olan rəqəmlərə nisbətən çox gözəl göstəricidir. Bir fermer olaraq hər kəsə məsləhət bilərəm ki, bu təmiz arı məhsullarından, keyfiyyətli arı məhsulları olan baldan, arı südündən, çiçək tozundan çox istifadə etsinlər öz orqanizmlərinin müqavimətini möhkəm saxlamaq üçün bu şeylərdən olub-oluna istifadə etsinlər. Dava dərman etməkdənsə bunlar daha faydalıdır.